Mercedes-Benz Klub Bakının xeyirsevər insanları yenə bir araya toplandılar. Bu dəfə də daha bir ehtiyac sahibi onların sayəsində kömək tapdılar. Hər zamanki kimi Bakı Olimpiya Stadionunun yanında baş tutan görüş ilk olaraq klub üzvlərinin tanışlığı ilə başladı. Klubun admini İftixar Əhmədov yeni qoşulan üzvlərə qaydalar və klub barədə məlumat verdi. Daha sonra isə görüşə gələn üzvlər Ramil Həşimovun evinə üz tutdular. Burada onları 6 yaşlı balaca Turan gözləyirdi. Turan Həşimov cəmi 6 yaşı olmasına baxmayaraq, körpə bədəni ən ağır xəstəliklərdən biri olan serebral iflizlə mübarizə aparır. Uzun zamandır uşaq olmayan ailənin illər sonra oğlan övladı dünyaya göz açır. Lakin amansız xəstəlik Turalı çox erkən yaşında öz pəncəsini alır. İndi o nə yaşıdları kimi gəzə, oynaya, nə də ki uşaqlığını yaşaya bilir. Ev dolandırır, uşağın malicəsini elətdirir. İndi bu çətinliyi hamımız yaşayır. Nəinki bu uşaq, vəbcə uşaq həssəsiyəm, mən həssasiyəm. Heç, məsələn, yolda da bir gün uşağın hassa vəziyyətdə görəndə mən ağlayıram. Mən özümdən asılıdır. Turanın vəziyyəti ağır olsa da, həkimlər müalicə ilə onun sağala biləcəyini deyirlər. Allah sənə kömək olsun, Allah sənə bu yolda müvəffəq eləsin. Allah övladı tezliyinə şəfa versin. Biz də gücümüz çatan nə varsa dəstək olacaq. Allah kömək olsun, Allah həmişə sizə Allah bizim klub üzvləri, qardaşlar, hamımızın canı sağ eləsin ki, həqiqətən də dəstək olursunuz. Baxın, yəni biz də çalışırıq ki, belə ki, problemli, yəni ehtiyacı olan insanlar ki var, onlara yardım eləyək. Allahın izni ilə biz vasitəçiyik bu dünyada. Həqiqətən də Allah bu uşaqları, belə insanları bizə imtihan eləyirdi, nəinki onun valideyninə. Mercedes-Benz Klub Bakının üzvləri bundan sonra da öz xeyirsevər aksiyalarına davam edəcəklər.